Son günlər şəhid ailələrinə qarşı laqeyd və köbud rəftarı ilə gündəm olan Qax rayonunun icra başçısı deyəsən yenə ənənəsinə sadiq qalmağı özünə borc bilir. Belə olmasaydı kanalımıza müraciət edən Qax rayon sakini Qarabağ müharibəsi veteranı şikayət etməzdi. Qazinin sözlərinə görə icra başçısı torpaq uğrunda can verən veterana bir hektar torpağı belə çox görür. Daha ətraflı sujetimizi izləyək. Şəhid ailələrinə, Qarabağ əllərinə, Qarabağ veteranlarına güzəşlərimiz vardır. Amma bu güzəşlər doğrudan da sənəd əsasında gedir. Bəzi məmurlar hələ indiyə qədər yenə bu öz qanunu, pozğunluqlarını əməl edirlər. Buna misal olaraq mən özüm Qarabağ veteranıyam. Özüm döyüşlərdə sağ qolumdan güllə, sol qolumdan isə qəlpə yarası almışam. Müalicə olunduqdan sonra əvvəlki döyüş bölgəsinə, Ağdərə istiqamətində gedə döyüş bölgəsinə xidmət elədiyim yerə getmişəm. 3 il 10 ay torpaq üstündə o vaxtki orduda mən xidmət eləmişəm. 3 il 10 aydan sonra təxris olmuşam və bugünkü gündə təxminən bir il yarım bundan əvvəl pandemiya ilə əlaqədar həyat şəraitim çətinləşdiyindən mən Tasmalı bələdiyyəsinə yazılı surətdə müraciət elədim 1 hektar torpağın icarəyə verilməsi üçün. Tasmalı bələdiyyəsi də bizə əvvəlki bələdiyyə sədrlərinin uzun müddətli torpaqlara satıldığını bildirərək torpağın olmadığını qeyd elədi. Mən də məcbur olaraq rayon icra hakimiyyətinin qəbuluna getdim. Lakin pandemiya ilə əlaqədar rayon icra hakimiyyətinə görüş olmadı və bunu mən öz şikayətimi, öz sözümü məktub və sizləsinə deyilməsinə rəva bildilər. Mən məktub vasitəsilə rayon icra başçısına müraciət elədim. Rayon icra başçısının müavini tərəfindən, Elbrus Tağıyev tərəfindən 2020-ci ilin sonuna qədər bizə torpa, 1 hektar torpağın icarəyə verilməsi barədə qərar gəldi. 2020-ci ilin sonuncu aylarında, 2021-ci ilin əvvəllərində mən yenidən müraciət elədim. Lakin mənə torpağın olmadığını, ən dəyərsiz yerdən 50% torpağı verildiyini təklif elədilər. Nədənsə bəzi məmurlar oturduqları kresloda kimlərin hesabına möhkəmləndiklərini unudurlar. Ümid edirik ki, tezliklə xatırlayıb problemlərin həllinə çalışacaqlar. Səsləndirilən iddialarla bağlı adı çəkilən şəxslərin də mövqeyini şəxsləndirməyə hazırıq.